Ve onlar noyabr ayının 15'i benim maşınımı zorla elimden alarak uğurlamışdılar. Atiyev zavodunun müdürü Təbriz Muradov Xaçmaz rayon sakinlerine Göyçayda himayedarlıq edən şəxsdir. Kanalımıza müraciət edən Göyçay rayon sakini Nicat Kərimov bildirir ki, onun avtomobilini tanıdığı iki şəxs tərəfindən 15 noyabr 2021-ci il tarixdə zorla əlindən alınaraq oğurlanıb. O əlavə edir ki, polis 2 aydır işə baxmır və onu çağıraraq işin bağlanması üçün imza çəkməsini istəyir. Şikayetçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Noyabr ayının 15-i Göyçay rayonunun polis şöbəsinin qarşısından mənim maşınımı Xaçmaz rayon sakinləri Fərid və Xəyalarlı şəxslər qaçırmışdır. Fərid və Xəyalarlı şəxslərlə sentyabr ayının sonlarında tanış olmuşuq. Onlar mənə xurma yığmaq üçün boş səbət veriblər və qarşılığında təhvil verdikdə 5 manat 60 qəpikdən pulun verəcəyini söyləmişlər. Lakin biz malı təhvil verən zaman onlar bizə 3 manat 20 qəpikdən pul ödəyəcəklərini və əks təqdirdə mənə pul verməyəcəklərini bildirmişdilər. Onlar mənə 7000 manat pul borclu olduqlarına görə aramızda münaqişə yaranmış və onlar noyabr ayının 15-i mənim maşınımı zorla əlimdən alaraq oğurlamışdılar. Bundan sonra bir gün sonra polis əməliyyat keçirdərək maşını Göyçay rayon Atiyev zavodundan tapıb. Atiyev zavodunun müdürü Təbriz Muradov Xaçmaz rayon sakinlərinə Göyçayda himayədarlıq edən şəxsdir. Qeyd edim ki, onun oğlu da Göyçay rayon polis şöbəsinin cinayət axtarış bölməsinin birinci mavini Məhərrəməli Muradovdur. Buradan 2 ay, hadisədən 2 ay keçməsinə baxmayaraq polis hələm işə baxmır. Günü günə yuvadırlar və məni məcbur edirlər ki, gəl qol çək, işi bağlayaq. Buradan cənab Vilayət Eyvazova xahiş edirəm, mənə köməklik göstərəsiniz. Çox sağ olun.